Prezident İlham Əliyevin tapşırığına əsasən mərkəzi icra hakimiyyəti orqanları rəhbərlərinin şəhər və rayonlarda vətəndaşların qəbulu cədvəlinə uyğun olaraq Daxili İşlər Naziri Vilayət Eyvazov Lənkəranda növbəti qəbul keçirib. Daxili İşlər Naziri əvvəlcə Ümumilli Lider Heydər Əliyevin abidəsini ziyarət edərək əziz xatirəsini böyük hörmət və ehtiramla yad edib. Daha sonra Lənkəran, Cəlləbad, Masallı, Astaraq, Yardımlu, Lərik şəhər və rayonlarının 71 sakinini qəbul edən Nazir onların polis orqanlarının fəaliyyəti ilə bağlı müraciətlərini dinləyib problemlərinin operativ həlli üçün nazirliyin aidiyyəti baş idarə və idarə rəislərinə tapşırıqlar verib. Müraciətlərin böyük əksəriyyəti yerindəcə öz həllini tapıb. Səfər çərçivəsində bilayət Əyvazov Lənkəran şəhər rayon dövlət e, üzr istirəm Lənkəran şəhər rayon polis şöbəsində bölgə üzrə Polis orqanları və daxili qoşunlarda vakant olan vəzifələrə xidmətə qəbulla bağlı sıra baxışı keçirib. Daxili işlər orqanlarında xidmətə qəbulun şərtlərinə uyğun gələn 46 nəfər seçim turunun növbəti mərhələsinə buraxılıb ki, onlardan da onu vətən müharibəsi iştirakçısı, altısı isə şəhid ailələrinin üzvləri olub.